Azərbaycanın birbaşa iştirakı olmadan beynəlxalq səviyyəli nəqliyyat, logistika və nəhəng enerji layihələrinin reallaşması, mühüm siyasi qərarların qəbul olunması mümkün deyil. Son zamanlarda xüsusən də vətən müharibəsində qazanılmış qələbədən sonra bəzi qüvvələr öz məkirli planlarını həyata keçirməklə bölgədə yaranmış sabitliyin yenidən pozulmasına çalışır, müxtəlif təxribatlara əl atırlar. Bunu Təhlükəsizlik Şurasının katibi general polkovnik Ramil Usubov milli təhlükəsizlik mövzusunda keçirilən kursun açılış mərasimində çıxışı zaman deyib. Bu təhdidlərə qarşı xüsusi xidmət və hüquq mühafizə orqanlarının birgə effektiv mübarizəsindən danışan general polkovnik Ramil Usubov dövlətin hərbi potensialının artırılması, müdafiə qabiliyyətinin yüksəldilməsi istiqamətində daim lazımi tədbirlərin görüldüyünü, vacib addımların atıldığını diqqətə çatdırıb. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi general polkovnik Əli Nağıyev isə çıxışı zamanı deyib ki, Azərbaycanın sülh çağırışlarına baxmayaraq, vətən müharibəsindən sonra hələ də bölgədə olan real vəziyyətlə barışmaq istəyir. Revanşist ideyalarla yaşayan qüvvələrin destruktiv əməlləri müşahidə edilməkdədir. Mövcud vəziyyəti qəbul edə bilməyən Ermənistandakı mənfur ünsürlər daim ölkəmizə qarşı əks təbliğat aparır, Azərbaycanda yaşayan müxtəlif xalqların arasında nifaq toxumu səpməyə çalışır, qonşu dövlətlərlə Respublikamız arasında olan münasibətlərin gərginləşməsinə çalışır, deyə Əli Nağıyev bildirib. 30 ilə yaxın müddət ərzində Azərbaycanın təhlükəsizliyi əleyhinə yönələn başlıca amilin Ermənistan tərəfindən aparılan işğalçılıq siyasəti olduğu bildirən prezidentin köməkçisi Hikmət Hacıyev isə deyib ki, Azərbaycan ordusu vətən savaşında qələbə çalmaqla erməni faşizminin məhv etməsi nəticəsində regionda yeni təhlükəsizlik düzəni formalaşıb.